Friedrich Miescherin və Wilhelm-runun təcrübələri haqqında danışdıq. Bu təcrübələr bizə genetik materialın ya zülaldan, ya nuklein turşusundan, ya da hər ikisindən təşkil olunduğunu göstərməyə kömək etdi. Verəcəyiniz növbəti məntiqli sual bu olar ki, bəs onlardan təşkil olunub zülaldan, nuklein turşusundan, yoxsa hər ikisindən? Bu suala Alfred Hershey və Martha Chase adlı iki alimin apardığı təcrübə sayəsində cavab tapdılar. 1952-ci ildə nəşr olunmuş məşhur Hershey-Chase təcrübəsi sayəsində məlum oldu ki, genetik material zülaldan deyil, əsasən nuklein turusundan təşkil olunmuşdur. Hershey və Chase bakteriofaglarla işləyirdilər. Bakteriofag xüsusilə bakteriya hüceyrəsini yoluxduran virusdur. Ona qısacəcə olaraq fag da deyə bilərsiniz. Bakteriofag nədir? Onun tərkibində DNT və RNT nuklein turşularından yalnız biri olur. Bu videoda bütün nuklein turşularına DNT deyəcəyəm. Lakin yadda saxlayın ki, ən xüsusiyyətləri RNT üçün də deyə bilərik. Çünki bəzi virusların tərkibindəki nuklein turşusu RNT-dir. Nuklein turşusu, yəni DNT xaricdən zülol örtüklə əhatə olunmuşdur. Bakteriofaqlar bakteriya hüceyrəsini necə yoluxdururlar? O, bakteriya hüceyrəsinə yaxınlaşıb bir növ onun üzərində oturur və DNT-sini hüceyrənin içinə inyeksiya edir. Daha sonra onun DNT-si bakteriyanın DNT-sinə inteqrasiya olunur. Burada onu çəkəcəm. Bakteriyanın DNT-si budur. Bir şəkildə virusun DNT-si inteqrasiya olundu. İndi bakteriya hüceyrəsi çoxlu sayda virus sintez edəcək. Bu ümumi məlumatdır. İndi gəlin Hershey və Chase-in həqiqi təcrübəsi haqqında danışaq. Hershey və Chase faqları götürüb onları kulturalara yerləşdirdilər. Qida maddələri ilə zəngin bu buliyonda faqlar sərbəst şəkildə artıb çoxalır. Yəni çoxlu sayda faq əmələ gətirirlər. Lakin onlar virusların yeni nəslindəki Zülal örtüyünü şarəələmək istəyirdilər. Bunu necə edəbildilər? Blyonda mövcud olan amin turşularının tərkibində mütləq şəkildə radioaktiv kükürd olmalı idi. Onları kükürdün radioaktiv izotoplarından birinin şərəfinə kükürd 35 kimi şarəələdilər. Bunun sayəsində onlar zülalın hara gedəcəyini izləyə və sonra nə baş verəcəyini müəyyən edə bilərdilər. Bu təcrübədə məqsəd zülalı işarələmək olduğu üçün onlar kükürtdən istifadə etməyə üstünlük verdilər. Çünki amin turşusunun tərkibində kükürd var və DNT-də özündə kükürd ehtiva edən zülal tapılmamışdır. Bu zülalı DNT-dən fərqləndirib işarələmək üçün ən əlverişli suldur. Kulturaya yerləşdirilmiş faqlar çoxaldıqları zaman buliyonda olan qida maddələrindən istifadə edəcəklər. Bu zaman qida maddələrinin arasında olan amin turşuları, yəni şarəhlənmiş amin turşuları fağın zülal örtüyü ilə birləşir. Beləliklə artıq onlar zülal örtükləri, radioaktiv şəkildə şarəhlənmiş virus nəslinə mələ gətirəcəklər. Nəticədə bu onlara bakteriya hüceyrəsini yoluxdurmaq imkanını verir. Gördüyünüz kimi onlar bakteriya hüceyrəsinin üzərinə dırmanaraq DNA-tlarını hüceyrənin içərinə inyeksiya edirlər. Yadda saxlayın, onların DNT-si bakteriya hüceyrəsinin DNT-si ilə birləşir. Bununla da bakteriya hüceyrəsi çoxlu sayda virus istehsal edir. Bir şeyi mütləq qeyd edin ki, həqiqi zülal örtüyü əlbəttə ki, hüceyrənin xaricində qalır. Hershey və Chase isə zülal örtüyünü bakteriya hüceyrəsindən ayırmağa çalışırdılar. Zülal örtüyündən qurtulmaq üçün bu qarşılığı çökdürürlər. Gəlin yəni onlardan qurtulaq. Diqqətlə baxsanız görərsiniz ki, bakteriya hüceyrəsinin içərisindəki faqlar K35 ilə radioaktiv şəkildə işarələnməmiş sadə zülal örtüyünə malikdirlər. Ona görə də onlar yaşıl rənglə çəkiliblər. Bu zaman bakteriya hüceyrəsini götürüb onu həll edir. Yen hüceyrəni parçalayır və içəridəki virusu təhlil edirlər. Bütün virusların radioaktiv şəkildə işarələnmadığını görürlər. Bundan sonra ziolal örtüyünün hüceyrənin, bakteriya hüceyrəsinin xaricində qaldığını müəyyən edirlər. Ziol örtüyü bakteriya hüceyrəsinin xaricində qalıbsa, deməli o genetik material deyil. Çünki əgər bakteriya hüceyrəsi virusu çoxaltmək istəyirsə, Ona bir mənalı şəkildə virusun genetik materialı lazımdır. Əgər zülal örtüyü hüceyrə xaricində yerləşirsə, deməli o genetik material deyil. Gəlin Hershey və Chase təcrübəsinin ikinci hissəsi haqqında danuşaq. Yenidən bir neçə faq götürüb onları kulturaya yerləşdirirlər ki, orada qida maddələrindən istifadə edərək sərbəst çoxalıb çoxlu virus əmələ gətirsinlər. Lakin bu dəfə Onlar zülal örtüyünü deyil, onun içərisində olan nuklein turşusunu şarəələmək istəyirdilər. Bir daha qeyd edim. Mən təcrübəni DNT nuklein turşusu üzərində izah edirəm. Ancaq burada onun yerində RNT də ola bilərdi. Onlar DNT-ni şarəələmək istəyirlər. Bəs bunu necə edəcəklər? Onlar bu løyonun tərkibində bütün nukleotidlərin olduğundan əmin oldular. Çünki DNT-ni əmələ gətirmək üçün virusun nukleotidə ehtiyacı var. Bütün nukleotidlər radioaktiv şəkildə fosfor 32 ilə işarə olundu. F32 fosforun radioaktiv izotopudur və DNT onunla işarə olunacaq. Həm DNT, həm də nukleotid özündə fosforə ehtiva etdiyi üçün fosfor 32-dən istifadə edirlər. Amin turşularında isə fosfor yoxdur. Yəni o zülol örtüyünə inteqrasiya olunmur. Bu onların ikisini fərqləndirmək üçün əla üsuldur. Laboratoriyada onu çoxalması üçün buliona yerləşdirirlər. Nəticədə onlardan radioaktiv şəkildə işarələnmiş DNT-yə moruq rənglə göstərmişəm. Malik virus nəsli əmələ gəlir. Zülol örtüyü işarələnmədiyi üçün onu yaşıl rənglə göstərirəm. Viruslara və faglara bakteriya hüceyrəsini yoluxdurmaq üçün icazə verilib. Zülal örtüyü xaricində qalaraq DNT-ni hüceyrəyə inyeksiya edir. Bundan sonra bakteriya hüceyrəsi tərəfindən çoxlu sayda fag istehsal olunur. Əlbəttə ki, zülal örtüyü xaricdə qalır. Zülal örtüyündən qurtulmaq üçün zülal örtüyü və bakteriya hüceyrəsindən ibarət qarışıq çökdürülür. Onu sentrifugada döndürürlər. Bu zaman zülal örtüyü ekstraksiyada daha ağır bakteriya hüceyrələri ilə çöküntünün tərkibində qalacaq. Onlardan qurtulacağıq. Bağışlayın. Zülal örtüyündən qurtulacağıq. İndi hər şey və Chase bakteriya hüceyrəsini həll edib açdı ki, onun içindəki virusu təhlil edə bilsinlər. Virusda F32-yə malik çoxlu nukleotid mövcuddur. Deməli Burada həm də çoxlu radioaktiv şəkildə işarələnmiş DNT var. Qida maddələrinin bəziləri bakteriya hüceyrəsinə aiddir. Elə buna görə də bütün DNT-lər radioaktiv şəkildə işarələnmiş fosfora malik olmaya bilərlər. Lakin kifayət qədər virus radioaktiv şəkildə işarələnmiş DNT-yə sahibdir. Bunu belə izah edirlər ki, hüceyrəyə daxil olan nuklein turşusu DNT olduğu üçün Deməli, onun genetik materialı DNT-dir. Daha dəqiq desək, genetik material nuklein turşusudur. Bakteriya hüceyrəsinin virus əmələ gətirməsi üçün onun daxilində genetik material olmalıdır. Virusların tərkibində radioaktiv şəkildə işarələnmiş DNT olduğuna görə, nuklein turşusunun genetik material olduğunu qəbul etdilər. Qeyd etdik ki, Hershey və Chase öz təcrübələrinin nəticələrini 1952-ci ildə nəşr etdilər. Bir qədər sonra 1953-cü ildə James Watson və Francis Crick özlərinin məşhur məqalələrini dərc etdilər. Məqalədə DNT-nin və ya nuklein turşularının tam quruluşu aşkarlanıbmışdı. Bu iki alim onlara qədər və onlardan sonra aparılmış Çox səylə tədqiqatların nəticələrini bir araya gətirib, DNT-nin quruluşunu müəyyən etdilər. Onlar dedilər ki, DNT şəkər-fosfat sütununa malik spiral şəkilli ikiqat zəncirdir. Bu halda şəkər deoksiribozandır. İçərisində isə nərdivanın pillələrinə bənzər bir quruluş görə bilərsiniz. Onlar azot əsaslıdır. 4 azot əsası var. Adenin, timin, guanin və sitozin. Adenin timinə, guanin isə sitozinə komplementardır. Gəlin müzakirə etdiyimiz 4 təcrübəni yadımıza salaq. Friedrich Miescher barədə danışdıq. İlk dəfə Miescher nuklein turşusunu tapıb müəyyən etmişdi. Wilhelm Roux haqqında danışdıq. Onun təcrübəsi növənin içindəki materialın hüceyrənin genetik materialı olduğunu göstərməyə kömək etdi. Lakin bu məqamda insanlar hələ də onun zülal, yoxsa DNT olduğundan tam əmin deyildilər. İnsanların əksəriyyəti onun zülal olduğuna inanırdılar. Çünki zülal nuklein turşusundan daha mürəkkəbdir. Daha sonra Hershey və Chase haqqında danışdıq. Onların təcrübəsi genetik materialın zülal deyil, nuklein turşusu olduğunu sübut etdi. Bir qədər sonra Watson və Kirik nuklein turşusunun quruluşunu müəyyən etdilər.